Son vaxtlar yalnız röyalarda gördüyümüz show biznesin itkin ulduzu röyanı biz onlar tapdıq. Hər zaman öz imicindən, yeni mahnılarından, kliplərindən danışan röya bu dəfə adını dəyişdi. Onun adı nədir? Bax, diqqətli olun və sujetimizə diqqətlə baxın. Şov aləmindən qəflətən yoxa çıxan röyanı onlar aşkara çıxartdı. Mən itmişdim, onlar məni tapdılar. Röya və Aqil Emquliyev barışdı. Aqil ilə də gördünüz də. Haradasa bir illik, yəqin ki, pauzadan sonra röyanın yeni layihəmizdir. İmicini tamamilə dəyişən Röya adını da dəyişdi. Mən artıq özümü tanımıram. Çünki mənim təzə adım var. Adım Kristinadır. Bütün bunlar Kristina Xəzdəri Galeriyasının reklam çəkilişi zamanı baş verdi. Yeni kolleksiyamızla, yeni adımızla hamını istəyirik tanış eləyək. Keçən il Bosso adı ilə, bu il Kristina adı ilə anıq. Röya Kristina xəzlərini də özünə məxsus şəkildə göstərdi. Bugün 5-6 obrazda olacaq. Anons çox maraqlı çəkilir. Operatorumuz Ukraynadan dəvət olunub. Viagra son klipini çəkmişdir. Отлично работает, то есть вот очень адекватно старается и ну очень приятно работать. Кристина Xəz salonunun reklam çarxıdır. Operatorumuz Ukraynadan, stilistimiz Türkiyədəndir. Artıq bizim klip hazırdır da, ona görə orada Türkiyədə çəkilən klip. Türkiyədə işlədiyimiz bütün türk ekibi kimi var, onlar gəliblər. Səhərə kimi buradayıq, səhər də uçuram yenidən. Çünki Kristinanın fotosesiyasını etmək üçün. Xanımların gözəlliyinə daha da gözəlliyi qatan, çox zövqlü və dəbli Kristina xəzlərinə Röya da bir yana qala bilmədi. Bütün xanımlarımız Kristinaya yaxşacaqlar. Mən sevdiyim modellər var, əminəm ki, mənim də... Dostlar demişkən, fokusumda olan qızlarımız çoxdur. Seçim olaraq mən burada üz modeləm, tanınmış simayam. Amma mən əminəm ki, mən göstərə bilmədiklərimi də inşallah xanımlar gəlib Kristinanın özünü də görəcəklər. Keyfiyyəti və yeni kolleksiyaları ilə hər kəsə mat qoyan Kristina həmçinin Röyanın yeni J-Lo-ya bənzər saçlarının da səbəbkarıdır. Çünki mən yayda saçımı qısa kəsdirdim və o modellə də davam etməyə hazırlaşmışdım. Sadəcə olaraq Kristina yeni xəzləri ki, kolleksiyalar dəyişdi. Mən anladım ki, burada ancaq saç olmalıdır. Və yenidən bu əziyyəti etdirdilər mənə. Amma sevə-sevə etdim. Çünki qadına saç gözəlliyi verir. Bu hələ harasıdır. Röya Kristina xəzlərinə o qədər aşiq olub ki... Gərək adımı çevirəm, olsun Kristina. Günə itibarən mən Kristina çağırıram, zəhmət olmasın. Siz Röyanın seçdiyi bu möhtəşəm bir dəstə baxın. İndi ağdır. Bu belə olacaq, görürsünüz, siyahın üstündən beyaz giyməmiz lazım. Biz də bütün xanımları yeni kolleksiyanı bitmədən almağa dəvət edirik və bizim Röyanın simasında təqdim olunacaq çox fərqli reklam çarxında gözləyirik.